Uşaqlar, indi biz danışacağıq funksiyanın cütlüyü və təkliyindən, yəni cütlüyün və təkliyin cüt və tək olmasının araşdırılmasından, belə deyək. Onun üçün gərək biz qaydalar bilək. Y bərabərdir fx funksiyasında f mənfi x bərabərdir fx şərti ödənilərsə, onda y bərabərdir fx funksiyası cüt funksiyadır, yəni cütdür. Yox, y bərabərdir fx funksiyasında f mənfi x yenə bərabərdir mənfi fx şərti ödənilərsə, onda y bərabər fx funksiyası tək funksiyadır, yəni təkdir. Bu nə deməkdir? Deməli, biz funksiyanın təkliyini və ya cütlüyünü araşdıranda x-ə mənfi qiymət verəsiz. Yəni, burada iştirak edən x dəyişəndən, sərbəst dəyişəndən mənfi qiymət verəsən. Məsəl üçün, mənfi 1, mənfi 2, nəsə bir də qiymət verirsən. Və bu qiymətdən asılı olaraq da y-də qiymət alır da. O fx-ə y qiymətdir, fx-ə y-ə bərabərdir axı. Burada aldığın qiymət müsbət qiymət olarsa, y-nin qiyməti müsbət qiymət alarsa, onda verilmiş funksiya fx funksiyası cüt funksiyadır. Yox, yenə x-ə mənfi qiymət verirsən, y-nin aldığı qiymət də, y-nin aldığın qiymətin qabağında bir mənfi var. Mənfi qiymət alarsa, y mənfi qiymət alarsa, onda verilmiş funksiya nədir? Tək funksiyadır. Təkdir. Deməli, uşaqlar, funksiya əgər cüt funksiyasıdırsa, onun qrafiki ordinat oxuna, yəni o y oxuna nəzərən simmetrik olur. Əgər verilmiş funksiya tək funksiyasıdırsa, onun qrafiki eyni zamanda koordinat başlanğıcına nəzərən simmetrikdir. Onda yəni ya birinci üçüncü rübdə yerləşir, ya ikinci dördüncü rübdə yerləşir. Məsələn, y bərabər tutaq ki, belə bir funksiya verir. X kvadrat. Deyəsiz ki, bu funksiyanın tək və ya cüt olmasını araşdır. Deməli, nə edəsiniz? Dedim ki, cüt olması üçün x-ə mənfi qiymət verirsən. Əgər cavabda müsbət qiymət alsaq, y nədir? Y bərabər verilmiş funksiya, yəni fx funksiyası cütdür. X-ə bir dənə qiymət verək. X bərabərdir olsun mənfi 1. Onda burada mənfi 1 nöqtəsində y-nin qiymətini hesablayırıq. Onu belə yazdılar. Y nöqtəsində mənfi 1. Bu o deməkdir ki, yəni mənfi 1 nöqtəsində bu y funksiyasının qiyməti hesablanır. O da bərabər mənfi 1-in kvadratı bərabər aldıqla müsbət 1. Mənfi ədədinin cüt üstü qüvvəti müsbətdir. Deməli, mənfi verəndə nə aldıq? Müsbət. Deməli, mənfi verəndə nə aldıq? Müsbət. Deməli, bu funksiya necə funksiyadır? Cüt funksiyadır. Yəni mənfi məhv oldu da mənfi yoxdur artıq. Deməli, cütdür. Kim? Y bərabər x kvadrat funksiyası. Deməli, bu cüt funksiyadırsa, deməli, bunun qrafiki hara simmetrik olmalıdır? O y oxuna. Yəni, ordinat oxuna nəzərən simmetrikdir. Bu da kesəsi y bərabər x kvadrat funksiyanın qrafikidir. Yəni, natamam kvadratik funksiyadır. Bunun təpə nöqtəsi, yəni, bunun qrafiki paraboladır. Təpə nöqtəsi koordinat başlanğıcı keçir bu şəkildə. Baxın, uşaqlar, görür ki, o y oxuna nəzərən nədir? Bu qrafik simmetrikdir. Maral boyunuzuna oxşur, parabola. Yəni, bu qrafiki paraboladır. Yəni, birinci, ikinci rübdə yerləşir. Əgər x qalan mənfi olarsa, əgər, olarsa əgər. Yəni, yoxdur. Olsa, onda bunun qrafiki aşağıda olacaq. Olasıdır, yəni. Y bərabər bu x kvadratın qrafikidir. Belə olsa, təpəsi aşağı. Bu olasıdır, y bərabər mənfi x kvadratı. Nəsə, sonra bundan çox danışasıq. Deməli, cüt funksiyanın qrafiki ara simmetrikdir, o y oxuna nəzərən simmetrikdir. İndi tək funksiyaya aid misala baxaq. Y bərabərdir, olsun, x üstü x kubu, 3, x üstü 3 yəni. Bunun təkliyini və cütlüyünü araşdıranda yenə mənfi qiymət verirsən. Çünki onsuz da mənfini də araşdıranda, müsbət təkliyi də araşdıranda, cütlüyü araşdıranda həmişə mənfi qiymət verməlisiniz. Deməli, x-ə bir dənə mənfi bir qiyməti verək. Y bərabərdir, y mötəzi mənfi 1. Bərabərdir, mənfi 1-in kubu. Biz də bilirik ki, mənfi ədədin tək üstü qüvvət nəyə bərabərdir? Mənfi 1-ə. Deməli, mənfi qiymətinə mənfi qiymət uyğun gəldi. Deməli, bu funksiya nədir? Tək funksiyadır. Tək funksiyanın qrafikdə hara simmetrikdir dedik. Koordinat başlanğıcına. X oxu, y oxu. Bunun kub funksiyasıdır. Bunun qrafikinin adı da hiperboladır. Hiperbol olan bir qolu. Burada x kubun əmsal müsbət olduğuna görə belə yerləşir. Birinci rübdə yerləşir. Bir də üçüncü rübdə. Bu, y bərabərdir x kubunun qrafikdir. Görür ki, əgər koordinat başlanğıcı buradır da.
Koordinat başlangıcı nesnesi simetri ise onunla grafik, yani 1'de yerleşme, 1'de, 3'de ya da 2'de, 4'de yerleşmelidir. Bu şekilde yerleşmelidir. Vəssalam. Gördük ki, bu da T funksiyanın grafiki. T funksiyanın grafiki koordinat başlangıcı nesnesinden simetrikdir. İndi danışırıq şuralar funksiyanın sıfırlarından. Funksiyanın sıfırları nədir? Funksiyanın apsis, yəni OX oxunun kəsdiyi nöqtələr funksiyanın sıfırları adlanır. Necə oldu? Funksiyanın apsis oxunu kəsdiyi nöqtələr funksiyanın nəyə adlanır? Sıfırlar adlanır. Deməli, Y bərabər Fx funksiyasının sıfırlarını tapmaq üçün Fx bərabər sıfır tənliyini həll etmək lazımdır. Desək, bəsələn, belə sual vasıdır ki, Y bərabərdir, olsun 4, 2, üstə gəlir 8 funksiyasının sıfırlarını tap deyəsdir. Onda necə eləməliyik? Dedi ki, Y bərabərdir Fx funksiyasının Ox oxu ilə kəsişmə nöqtələrini tapmaq üçün Fx bərabərdir sıfır tənliyi həll olmalıdır. Demək burada da İndi buradan qorxmuş ola. Deyəsiz ki, burada Y yazılır, burada Fx qarışdı aləm bir-birindən. Fx bu tərəfdir. Baxın bu. Yəni, X dəyişəni asılı çox aləm. Yəni, Y bərabər 4X üstə gələ 8 funksiyasının OX oxu ilə kəsişməsini tapmaq üçün, yəni OX oxunu harada kəsdiyini tapmaq üçün, Fx bərabər 0 tənliyini, yəni 4X plus 8 bərabər 0 tənliyini həll etmək lazımdır. Yəni, bu funksiya X oxunu kəsişəndə, X oxunu kəsişdiyi nöqtədə, Y yoxdur artıq. Orada Y nəyə bərabər? 0-a. 4X bərabərdir mənfi 8, X bərabərdir mənfi 2. Deməli, Y bərabər 4X plus 8 funksiyasının OX oxunda kəsişmə nöqtəsi nədir? X bərabər mənfi 2. Əslində, belə bir qayda var. Y bərabərdir Fx funksiyasının OX oxu ilə kəsişməsini tapmaq üçün OX-oxlu kəsişməni tapmaq üçün Y bərabər 0 yazın. Y bərabər 0 yazmalıyıq. Y bərabər 0 və OY oxu ilə kəsişməni tapmaq üçün X bərabər 0 yazıb, yəni verilmiş funksiyanı həll etmək lazımdır. Yəni tənliyini yazıb, alınan ifadənin, yəni tənliyin ifadə, bu da ifadə olur artıq, alınan ifadənin qiymətini hesablamaq lazımdır. Məsələn, Y bərabərdir, deyəsiz ki, uşaqlar, Y bərabərdir, X kvadrat çıxılsın 6X üstə gəlisiniz 8, funksiyasının koordinat oxları ilə kəsişməsini tapın. Koordinat oxları ilə kəsişmə nöqtələrini tapın, deyəsdir. Koordinat oxları ilə kəsişmə nöqtələrini tapmaq üçün, əgər OY oxu ilə kəsişməni tapmaq istəyirsə, OY oxu ilə kəsişməni tapmaq istəyirsə, X bərabər 0 yazılıb həll eləməliyik. Onda Y bərabərdir. Harada 0 görürsə, gətirib yerinə qoyuruq. 0-ın kvadratı çıxılsın, 6 vursun, 0 üstə gəlsin, 8. O da bərabərdir. Hamısı 0 idi, qalı 8. Deməli, X-ə 0 verəndə, Y nə aldı? 8. Deməli, OY oxunu kəsdiyi nöqtə 0, 8 nöqtəsidir. OX oxu da kəsişməni tapmaq üçün Y bərabər 0 yazıb həll eləmək lazımdır. Y bərabər 0 yazmaq nədir? Bu, yəni, sağ tərəfi 0-a bərabər eləmək deməkdir. Yəni, x kvadrat çıxılsın, 6x üstə gəlsin, 8, y-in yerinə yazdıq, 0. Tərsinə aid var da, o y-in oxlu kəsişməni tapmaq üçün x-ə 0 yazırsınız, o x oxlu kəsişməni tapmaq üçün y-ə 0 yazırsınız. Bu da olur kvadrat tənliyik, bunu da bilirsiniz. Köklərin asanlığa tapmaqlar, yəni, VT yerinə görə köklər asıl olmalıdır, 8, cəm olmalıdır, 6. O da olasıdır, x-1 bərabər 4, x-2 bərabər 2. Amma kəsişmə nöqtələrinin koordinatdan yazanda, x-4, 4, y-2, 0, x 1-ə 2, yəni y-0.
Qrafikin qurası olsa, qrafiki belədir. Biz bilirik ki, kvadrat funksiyanın qrafiki paraboladır. Bilmiriksə, indi biləcəyik. Deməli, koordinat x oxunu harada kəsdi? O x oxunu kəsdi artıq. O x oxunu kəsici nöqtələr 4 0 nöqtəsi. X-i 4, y-i 2, 2 0 nöqtəsi. Bura 2 nöqtəsidir x oxu üzərində, bura 0-dır. Burada olsun 4. Yəni bu nöqtədə y yoxdur da, x oxun üzərindədir axı. Bu nöqtədə y 0-ə bərabərdir. Bu nöqtədə də yenə y 0-ə bərabərdir. Ona görə deməli parabola, yəni bu qrafik olan parabola x oxunu harada kəsəsdi? 2, 4 nöqtəsində. Y oxunu hansı nöqtədə kəsəsdi? 0, 8. 8 də buradır. Burada 0, 8 nöqtəsdir. Yəni y-nin 8. Bax, bu parabola biraz olası başı var. Bax, belə bu forma. 2 nöqtəsi olasın bura. Bura 4 nöqtəsi. Biraz əyri getdi, amma olsun. Və salam. Bu şəkildə kəsəsdir. İndi uşaqlar, tərs funksiyadan danışasıq. Tərs funksiya nədir? Y bərabərdir fx funksiyasının tərsi olan funksiyanı, tərsi olan funksiyanı y üstü mənfi 1 bərabər f üstü deməli, mənfi 1 x kimi işarə olunur. Deməli, y bərabər fx funksiyasının tərsi əvvəlcə deyim ki, y üstü mənfi 1 bərabər f üstü mənfi 1 x-nə işarə olunur. Y bərabər fx funksiyasının tərsi olan y üstü mənfi 1 bərabər f mənfi 1 x funksiyasının t-nin obbası və qiyməti obbasından danışaq. Nə olan şeydir? Y bərabər fx funksiyasının t-nin obbası, yəni bu df, bunun tərsi olan funksiyanın qiyməti obbası olur. Yəni bu funksiyanın t-nin obbası, bunun qiyməti obbasıdır. Bu funksiyanın qiyməti obbası, bunun tərsi, t-nin obbasıdır. Yəni, nətər olur? Bunun df, t-nin obbası, bunun qiyməti obbasıdır. Yf-dir. Yy-dir, əslində, fərqi yoxdur. Bunun qiyməti obbası, yy-dir, bunun t-nin obbasıdır. Yəni, yerlər orada dəyişir. İndi, nə edirik? Hər hansı bir y bərabər fx funksiyasının tərsi olan funksiyanı tapmaq üçün nə etmək lazımdır? Y bərabər fx funksiyasının tərsi olan funksiyanı tapmaq üçün bərabərliyin sol və sağ tərəflərində x və y-lərin yerini dəyişirik. Yəni, x dəyişən yerinə y yazırıq, y dəyişən yerinə x yazıb, almış tənliyi y-ə görə həll edirik. Alınan, sonda alınan tənlik, y-dən asılı olan bir tənlik, yəni verilmiş y bərabər fx funksiyasının nəyə olasıdır? Tərs olasıdır. Məsələn, y bərabərdir 2x üstə gəlinsin 5 funksiyasının tərsini tapaq. Bundan ötəri nə edirik? Y-in yerinə x yazırıq, x-in yerinə y. X bərabərdir 2y üstə gəlinsin 5. Və dedim ki, alınan funksiyanı, yəni alınan tənliyi, üzr istəyirəm, alınan tənliyi y-ə görə hesablamaq lazımdır. Ona görə yerini dəyişək, 2y üstə gəlinsin 5 bərabər x, 2y bərabərdir x çıxılsın 5, y-də bərabərdir, hamısını 2-yə bölsək, yəni burada bunu əmsal 1-də, 1 bölünsün 2, 2-də 1 x çıxılsın, 5 bölünsün 2. 5-i də 2-yə böləndə 2,5 edir. Yəni alınmış. Bunun üstündə artıq mənfi 1 yazırız. Bu alınan funksiya y üstü mənfi 1 bərabər 2-də 1 x çıxsın 2,5 funksiyası. Bu verilən funksiyanın y bərabər 2 x üstə gəlsin 5 funksiyası nə idi? Tərs funksiyasıdır. Vəssalam. Bu y bərabər 2 x plus 5 funksiyasının tərs funksiyası t-nin obbasıdır. Bu verilən funksiyanın qiyməti obbasıdır. Bu funksiyanın qiyməti obbasıdır. Bu funksiyanın nə idi? T-nin obbasıdır. Bir də y bərabərdir. Ax üstə gəlinsin 5 şəklində belə bir funksiya var. Bu funksiyanın tərsi olan funksiyanı, yəni adətən belə düstur şəklində yazmaq istəsəz, y üstə mənfi 1 bərabərdir. X çıxılsın. B bölünsün A. Burada A-da, yəni buradakı 2-dir. Şəklində də hesablaya bilərsiniz. Amma ehtiyac yoxdur. Yerini qoyun hesablayın. Bu düstur şəklindədir. Yəni bunu mən ehtiyac bilmirəm uşaqlar. Sadəcə burada nə var ki, x-in yerinə y qoyursunuz, y-in yerinə x qoyub hesablayırsınız. Bir də y bərabərdir ax üstə gəlinsin b bölünsün cx, cx üstə gəlinsin d şəklində bir də funksiya olasıdır. Biraz mürəkkəb formada görsənə bilər. Funksiyasının tərsi olan funksiyanı tapmaq üçün bir düstur yəni var.
O düsturda bir daha x üstü mənfi bərabərdir. Burada a ile d birbirinin yerini dəyişir. A ile d yerini dəyişir. Ama mənfi olarak. Yəni mənfi d2 is. O birileri olduğu için kalır. Üstüde gelsin b. Burada da c2 is. Bu a da bura geldi axı. Minus a. Bunu əzbərləmək rahatdır. Çünkü həm də biraz mürəkkəb funksiya olduğu şəklində olduğuna görə, mürəkkəb şəklində olduğuna görə hesablaması uzun vaxt apar. Uzun vaxta girməmək istəyirsinizsə, bu düsturu əzbərləməlisiniz. Yəni bu şəkildə y bərabər ax üstü gəlsin b bərabər cx plus d şəklində funksiyanın tərs funksiyası y üstü mənfi 1 bərabərdir. A ilə deyə burada yerini dəyişir. Mənfi dx üstü gəlsin b bölünsün cx çıxsın a. Məsələn y bərabərdir 5x üstü gəlsin 5x üstü gəlsin 3. Burada da 2x olsun minus 1 çıxaq 1 şəklində bir funksiyadır. Bunun tərsi olasıdır y üstü mənfi 1 bərabərdir. Bu mənfi olarak buna gəlməlidir. Düzdür, qabağın mənfi atandım, artıq burada müsbət x olasıdır. Buna uyğun olarak. Bu üstə gəlsin, üst olduğu kimi qalır, bu 2x yerinə qalır. 5 də bura gəlməlidir, 5 burada müsbətdir, bura gəlir, çıxır, olur, mənfi 5. Bu şəkildə. Yəni, bu müsbət idi, qabağın mənfi atalar gəlir, bura olur, mənfi 5. Bu şəkildə funksiyanı almış olar. Yəni, bu funksiya, verilmiş funksiyanın nə idi? Tərs funksiyasıdır. Uşaqlar, indi danışasıyıq xətti funksiyadan. Yəni, funksiyanın növlərini danışırıq. Yəni, funksiyanın növləri hansılardır? Xətti funksiyadır, kvadratik funksiya, modul funksiyası, onası tərs funksiya, kök funksiyası. Bu funksiyalardan biz danışmalıyıq. Bir də qüvvət funksiyası. Deməli, ilk funksiya xətti funksiyadır. Yəni, bunun yəni, xasiyyələrinin, xarakter xüsusiyyətlərini danışmalıyıq. Xətti funksiyanın ümumi şəkildə y bərabərdir. Kx üstə gəlsin b. Burada şərtlər var. X ilə misal k fərqli 0 olmalıdır. Və b, k ilə b, həmçinin k ilə b. Daxildir r. Yəni r nədir? Həqiqətlə çox meydandan olmalıdır. Həqiqətlə olmalıdır. Yəni bir sözlə y bərabər kx üstə gəlsin b şəklində verilən funksiyalar deyirlər xətti funksiya. Xətti funksiya olmağı haradan bilirik? X-in dərəcəsindən. Əgər uşaqlar x-in dərəcəsi 1-dirsə, deməli verilən funksiya xətti funksiyadır. Nə şəkildə olur olsun. Yəni bu funksiyanın sağ tərəfi x dəyişəni asılıdır. X dəyişənin dərəcəsi maksimum 1-dirsə, deməli xətti funksiyadır. Xətti funksiya ümumi olaraq misal olaraq göstərsək, məsələn y bərabər mənfi 2-də 1 x üstə gəlsin 3 y bərabərdir 5 x çıxılsın 6 və s. Bunlar nədir? Hamısı xətti funksiyalardır. Xətti funksiyanın ümumi şəkli olduğu kx üstə gəlsin 1. Burada k-ya deyirlər bucaq əmsalı. Bucaq əmsalı B-yə deyilər sərbəst həd. B adlanır nə? Sərbəst həd. Deməli, y bərabər kx üstə gəlsin B xətti funksiyasında K bucaq əmsalıdır. B də sərbəst həd uşaqlar. İndi biz funksiyanın, xətti funksiyanın nə ilə danışasıq? Xasiyyələrindən danışmalıyıq. Deməli, nə tərif uşaqlar? Xətti funksiyanın yazdım ki, nətər ümumi şəkildə y bərabərdir. Kx üstə gəlsin b idi. Bu şəkildə idi. Birinci danışıram tən olmasından. Df. Df tən olması. Tən olması nə idi uşaqlar? X dəyişənin ala biləcək qiymətlər. Biz bilirik ki, xətti funksiyanın funksiyada x-ə istənilən qiymət vermək mümkündür. Yəni burada heç bir məhdudiyyət yoxdur. X sərbəst dəyişəndir axı. Deməli, heç bir məhdudiyyət yoxdursa, burada x bütün qiymətləri ala bilirsə, ona bunun təyin olması, yəni xətti funksiyanın təyin olması olasıdır, mənfi sonsuzluq, müsbət sonsuzluq. Yəni problem yoxdur. Yəni y bərabər, məsəl üçün 4x üstə gəlsin 5 funksiyasında x-ə məhdudiyyət nə var ki? Yəni nə verə bilmərik ki? İstənilən qiyməti verə bilərik. Heç bir məhdudiyyət yoxdur. 2. Qiymətli olmasıdır. Qiymətli olması nə idi? Yəni x dəyişənə asılı olaraq y-in ala biləcək qiymətləri idi. Y-ni ala biləcək qiymətlər də mənfi sonsuzluq, müsbət sonsuzluq olasıdır. Yəni, x dəyişənin heç bir məhdudiyyət yoxdursa, y dəyişənin ondan asılı olaraq müəyyən qiymətlərə malik olasıdır. Məsələn, x-ə 1 verəndə, y-ə 1 verəndə alası 9, x-ə 2 verəndə, deməli, y-ə alası 13, x-ə 0 verəndə, y-ə alası 5 və s. Yəni, təyin olması mənfi sonsuzluq, müsbət sonsuzluq olduğuna görə qiymətli olmasıdır burada. Yəni, xətti funksiyadan söhbət gedir. Hə, qiymətli olmasıdır, olasıdır, mənfi sonsuzluq, müsbət sonsuzluq. Yəni, həmişə elə deyil. Yəni, başqa funksiyalar, elə funksiyalar ki, təyin olmasın, mənim sonsuzluğum, müsbət sonsuzluğum olar. Qiymətli olmasın, başqa bir şey olar. Yəni, qarışdırmayın.
Üçüncüsü. Deməli şey olar. Bunun nə vaxt xətti funksiyanın nə vaxt artan və ya azalmasını danışaq. Əgər k böyük 0 olarsa, k müsbətdirsə, onda bu funksiya, yəni xətti funksiya nədir? Artandır. Artandır və bu qrafiki, bax bu xətti funksiyanın qrafiki, onu deməliyimsə, bu xətti funksiyanın qrafiki şey olar, düz xətti. Bunun qrafiki nədir? Burada yazım. Qrafiki koordinant oxlarını kəsən düz xəttdir. Xəttdir. K böyük 0 isə dedik ki, nədir? Xətti funksiya artandır. Və qrafiki OX oxunun müsbət istiqaməti ilə iti bucaq əməliyyatı gətirir. Onu da yazmıram, vaxt getməsin. K, dördüncü xalası. K mənfi olarsa, onda bu azalan funksiya olur. Deməli, xətti funksiya artmağı və azalmağı X dəyişən əmsalı, yəni K'dan asılıdır. K mənfi isə deməli nədir? Azalan funksiyadır və bunun qrafiki olan düz xətt OX oxunun müsbət istiqaməti ilə kör bucaq əməliyyatıdır. Baxın, bax, bu verilən funksiya 4x plus 5 funksiyasında x-in yerindən durur k. Bunun k-sı x-in yerində k. X-in əmsalı nədir? K. K-nın yerindən durur 4. Demək, k burada nədir? 4. Sərbəst həddə b-dir. B-də bərabərdir 5. Yəni, burada artıq biz təyin edə bilirik ki, bunlar necə funksiyalardır? Artandır və yaxud da azalandır. Deməli, uşaqlar, nə edirik? Bunun qrafiklərini çəkək. Xətti funksiyanın qrafiklərini çəkək ki, yəni, k böyük 0 olanda nə tər olası qrafiki, k mənfi olanda nə tər olasıdır. Bir də qeyd edim ki, burada B nöqtəsi sərbəst həddi, yəni B sərbəst həddi. Bunun qrafiki, yəni xətti funksiyanın qrafiki olan düz xəttin Y oxu ilə kəsişdiyi yer göstərir. X oxu, Y oxu. Deməli, burada şərt verirəm. Əgər tutaq ki, K da müsbətdir, B də müsbətdir. K-nın müəyyən hallarına baxasıq. K müsbətdir, B də müsbətdir. B müsbətdirsə, B də dedik ki, düz xəttin, yəni bu qrafikində, Y oxu ilə kəsişdiyi yeri göstərir. Deməli, B burada, bura 0 nöqtəsidir. 0-dan yuxarıda bir yerdə kəsifdir. Bir buradadır, bax, B buradadır, ardısa, buradadır. K müsbətdirsə, dedik ki, bu funksiya nədir? Artandır. Və bu x oxunun müsbət istiqaməti iti bucağına gətirir. Onu qrafik belə olasıdır. Bu formada. Gördünüz ki, o x oxunun müsbət istiqaməti. Müsbət istiqaməti yəni sağ tərəf. Sağ tərəfindən nəyəmə gətirdi? İti bucağına gətirirdi. Sonra və görürük ki, x oxu boyunca da həm x oxu boyunca soldan sağa doğru artır, həm y oxu boyunca aşağıdan yuxarı doğru qraf nə edir? Yəni artaraq davam edir. Sonra ayrı bir hala baxaq. K müsbət olsun, K böyük 0 olsun, B mənfi olsun. B mənfidirsə, onda qrafik Y oxunu bu səfər aşağıda, 0 nöqtəsindən aşağıda kəsəsidir. Burada bir yerdə. B buradadır. K müsbətdir, deməli yenə artan olmalıdır. Artansa qrafik, yəni aşağıda yuxarı doğru bir də davam edəməlidir. Baxın, yenə o x oxunun müsbət istiqaməti ilə, yəni müsbət istiqamətlə iti bucaq əmələ gətirdi. Yəni artandır. İndi k-nın mənfi hallarına baxırıq. X oxu, y oxu. Deməli k mənfi olsun, b müsbət olsun. B müsbətdirsə deməli qrafik y oxunu yuxarı kəsibdir. Və k mənfidirsə deməli azalan funksiyadır. Azalansa o x oxunun müsbət istiqamətində qrafik kör bucaq əmələ gətirməlidir. Baxın, burada kör bucaq alındı. Həqiqətən görürük ki, x oxu boyunca soldan sağa doğru aşağı düşür. Burada da k mənfidir, b də mənfi olsun. Bura y oxu, x oxu. İkisi də mənfidirsə, b mənfidirsə deməli y oxunu aşağıda kəsəsidir. Burada bir yerdə mənfi b-dir. B yazsa məsələ, mənfi B ehtiyac yox. B olsa şərt vermiş ki, mənfidir. K mənfidirsə deməli, azalan funksiya olmalıdır və o x oxunun müsbət istiqaməti ilə kör bucaq əməliyyatı olmalıdır. Baxın,
Burada alma alfa bucağı görürüz ki kör bucağıdır. Bu qədər.